Azərbaycan dili rubrikasını Mədəniyyət Nazirliyi təqdim edir. Dilimizdəki sözlərdən düzgün istifadə etmək və bu sözləri düzgün yazmaq nitq mədəniyyətinin göstəricilərindən biridir. Narahat, rahatlığı, dincliyi pozulmuş, təlaş içində olan adam barədə deyiləndə sifətdir. Narahat bir nəzər saldı cümləsində isə zərf kimi işlənir. Narahat etmək kiminsə istirahətini pozmaq ya da onu incitmək mənasında deyilir. Ya da kimisə təşvişə salmaq mənasında işlədilir. İşim var, məni narahat etməyin və varlığım filan kəsi narahat edir misallarında olduğu kimi. Narahatlıq isə rahatlığı pozan nəsə barədə deyilir. Bu səbəbdən də müvəqqəti narahatçılığa görə yox, müvəqqəti narahatlığa görə üzr istəmək lazımdır. Narahatlıq təlaş, həyəcan hissini bildirmək üçün də işlədilir. Filankəs narahatlığını mənə də ötürdü cümləsindəki kimi. Narahatlıq keçirmək isə narahat olmaqla eyni mənadadır.